Salam, Fərvatı xeyir olsun. Salam edirəm sizləri. Mənim adım Şahçı var, soyadım Gözəlovdur. Mən Masallı rayonu Çaxılı kəndindənəm. 30 yaşım var. Başqasının evində qalıram. Balaca koma bir evdə qalıram. Sizdən xahiş edirəm, artıq dəyəcəm. Mənə gəlib köməklik eləyəsiniz. Çəkiliş yaradasınız. Mənə köməklik eləyəsiniz. Xahiş edirəm. Yaşadığım da evi sizlərə göstərim. Baxın, gör, mən necə vəziyyətdə yaşayıram. Sizinlə xahiş edirəm, mənə kömək eləyəsiniz, dəstək olasınız. Buyurun, baxın, mən qaldığım evdə. Başqasının evində qalınan balaca bir komadır. Həm o başqası mənim kətçimdir. Əvvələ Rusiyada yaşayıb kətdə, amma Rusiyada yaşayır. İndi hal-hazır Rusiyada. İndi təzəlicə mən gəlmişəm, həm bu evdə qalınan. Sizinlə xahiş edirəm, mənə kömək eləyəsiniz. Dəstək olsun. Buyurun, mən yaşadığım evə zəhmət olmasa baxaq olsun. Mənim qaldığım balaca komadır, başqasının evidir. Əvvəl yaşayıb burada, kətdə. Neçə indi, 2008-də yaşayıb, 2009-də yaşayıb, bilmirəm. Elə vaxtlarda yaşayıb, ondan sonra gedib Rusiyada yaşayıb, Rusiyada. İndi mən təzəlicə gəlmişəm, bu komada qalınan evdən çıxmışam, çıxardım, qalmışam burada. İndi sizdən xahiş edirəm, mənə köməkli eləyəsiniz, dəstək olasınız. Buyurun, qaldığım evə də baxadırız, evdə deyil, balaca bir koma bir evdir. Bu kaldordur. İndi odun yığmışam, meşokda, odun sobasında yandırıram. Buyurun, bu da mənim içəri kaldordur. Bu da sudur, ləyəndi əli yumaq üçündür, üz yumaq üçündür. İçəri xaraba gündür, pis gündür. Bu da mənim yaşayış otağındır. Buyurun, baxaq. Boş divandır, balaca mezdir. Yeri toz torpaq, kardon sərmişir. Boş sərmişir, yeri torpaq. Üstü də DVP-dir, yəni toz torpaqdır. Belə odun sobası da buradadır. Odun atırır, belə, yəni, olanda yandırır, olmayanda belə soyuqdur bura. Yəni qalmaq biraz problemdir. Sizdən xahiş edirəm, mənə köməkliyiniz. Köməkliyiniz necə, yəni elə bir insan olsun, elə bir xanım olsun. Yaşı 18-35 yaş arası olsun. Yəni namuslu, əxlaqlı bir xanım olsun. Sakit, fağır bir insan olsun. Ailə qədri bilən olsun, başa düşən olsun. Ailə, yəni ailə qədri bilən insan olsun. Ev olsun, gedim evində belə yaşayıb. Yəni həyatımızı davam edəyək, yaşayıb. Elə bir insan varsa, buyurun, biz, mənim telefon nömrəmə zəng edə bilərsiniz. Telefon nömrəmi sizə təqdim edirəm. 050-796-99-21. Elə bir insan varsa, buyurun, zəng edə bilərsiniz. Sağ olun, salamat qalın.